Daha öncə bu barədə danışmışdıq. Paşinyan hökumətinin hələ 90-cı illərdə Ermənistan tərəfindən işğal olunmuş Qazax rayonu kəndlərini bizə qaytarmaq istəməsi Ermənistanda Rusiya pərəstlərə belə deyək, növbəti bir qisas əməliyyatı üçün, qarlama əməliyyatı üçün bəhanə verir. Əslində, bizim öz torpaqlarımızın özümüzə qaytarılmağından söhbət gedir. Qaytarmaya da bilməz zaten. Və bunu Paşinyan açıq deyir ki, alternativi müharibə ola bilər. Amma baxın, oradakı o Rusiya 5-ci kolonu nə qədər gerçəkdən də antimillidirlər, gerçəkdən də Rusiyadan asılıdırlar, bu qədər təbii bir hərəkətin edilməsinə qarşı böyük bir dirəniş göstəriblər və açıq deyək ki, Ermənistandakı demokratiyadan su istifadə edirlər. Mayın 4-dən Qazax rayon sərhəddindən İrəvana yürüş başladılar. Bir neçə yüz adamdılar. Mayın 4-dən piyada o magistral yolundan İrəvana gəlirlər ki, cəmaatı bütün Ermənistandan dəvət eləsinlər və İrəvanda böyük bir mitingə çevrilsin bu kampaniya. Və sizin də dediyiniz kimi, artıq keşişlər də qoşulub bu prosesə. Erməni kilsəsi bu işin içindədir. Və həmin o yürüşə rəhbərlik eləyən elə arxiyepiskopdur. Və Paşinyan da açıq bu barədə danışır ki, erməni kilsəsi artıq rəsmən hökumətə qarşı müxalifətə keçib. Nə deməkdir bu? Buradan hansı nəticələr çıxır? Biri budur ki, bax bunu mən istəyirəm bizim hörmətli izləyicilərimizin diqqətinə çatdırım ki, bir daha aydın olur ki, Ermənistanda həqiqətən də demokratiya var və bu demokratiyadan hətta bəzən Rusiyaya bağlı olan qüvvələr yaxşıca su istifadə edirlər. Məsələn, siz təsəvvür edə bilərsiniz ki, həmin yerdən, eyni yerdən Qazax rayonu ilə Ermənistanın sərhədinə gedir də söhbət. İndi məsələn, Qazaxdan nəyə görəsə, hər hansı başqa bir məsələ ilə bağlı, bizim daha Qarabağla bağlı məsələmiz həllini tapıb. Amma məsələn, hansısa bir sosial problemlə bağlı. Bir neçə yüz nəfər insan yığışıb o magistral yolla Bakıya yürüş eləyə bilər. Təsəvvür eləyə bilirsiniz. Azərbaycan hakimiyyəti buna dözər. Hələ mən onu demirəm ki, burada artıq belə deyə geopolitik tələblər yoxdur. Orada birbaşa Paşinyanın devrilməsi tələbidir. Demək ki, Azərbaycanın öz torpaqlarının özünə qaytarılmasına etirazdır. Müharibəyə bəhanə yaratmaqdır. Əslində, o kəndləri niyə görə istəmirlər ki, Paşinyan boşalsın? Yeni bir savaş üçün bəhanə yaransın. Görün, bu qədər ciddi bir tələblərlə amma yürüş edirlər. Neçə gündə o yürüş heç bir maniyyəsiz gəlib artıq Yerevana çatmaqdadır. Və deməli, belə bir yürüş gedir. Təsəvvür edeyim. Bu birinci məsələdir ki, bunun altını yeri gəlmişkən cızmaq istədim ki, hamı başa düşdün ki, Azərbaycan regionun demokratiya sahəsində ən geridə qalmış ölkəsidir. Biz həqiqətən çox represiv bir ölkədə yaşayırıq. Azərbaycanda bunu xəyal eləmək mümkün deyil. İkincisi elə bunu danışmışcan, onun da altını cızaq. Azərbaycanda nəzəri cəhətdən belə bir imkan olsaydı, məsələn, yenə həmin o Qazaxdan, Tovuzdan Bakıya bir yürüş başlansaydı, müxalifət başlasaydı, müxalifətin belə bir imkanı olsaydı, o yürüş 5 gün ərzində elə bir neçə yüz nəfərlə davam edərdi. Bir anlıq təsəvvür eləyin. Məsələn, biz belə bir yürüş təşkil eləmək istəsəydik və belə bir imkanımız olsaydı, Bakıya çatana qədər 10 minlər olmazdı o yürüşün iştirakçıları. Baxın, Azərbaycanda bu qədər ağır represiv şərtlər altında müxalifətin gücünə, potensialına baxın, Ermənistanda o cür ifrat demokratiya şəraitində müxalifətin gücsüzlüyünə baxın. 5 gündür yoldadılar, İrəvana gəlib çatmağa az qalıblar, amma hələ də bir neçə yüz nəfərdirlər. Hələ 1000 nəfər, yox, heç 500 nəfər də ola bilməyiblər. Deməli ki, burdan nə çıxır ortalığa? O çıxır ortalığa ki, bir, Paşinyana qarşı Rusiyanın diversiyaları, təxribatları dayanmır və dayanmayacaq. Heç kim, yəqin ki, bunu Paşinyan hökuməti də bilir, sadə lövcəsinə ümid eləməsin ki, bugün Kremldə Putinlə razılaşma əldə olunub, artıq daha Paşinyan hökumətinə qarşı bu təxribatlar dayanacaq. Qətiyyən, bu təxribatlar davam edəcək. O başqa məsələ ki, artıq Kremldə başa düşüb ki, bu mərhələdə Paşinyan hökumətini devirməyə gücləri, resursları çatmır. Amma bəs bu təxribatlar nəyə görə davam edir və eləyəcək? Yıpradırlar. Baxın, həmin o yürüş, Qazax rayon sərhəddindən İrəvana gedən yürüş hansı şuarla gedir? Ki, Paşinyan hökuməti torpaqları satır. Həyatsızlığa baxın.
Bizim öz torpaqlarımızdan gedir söhbət. Amma belə deyək, üzərinə damğa basırlar. Paşinyanı satqın kimi təqdim edirlər. Torpaq satan kimi təqdim edirlər. Türk deyirlər, Azərbaycanlı deyirlər. Və ona qarşı qara piyar aparırlar faktiki. Və çamur atırlar ki, izi qalsın. Yəni bundan ötürü, bax, birinci məsələ budur ki, çalışırlar ki, maksimum yıpratsınlar. İndi gücləri çatmır, amma deyəcəklər, sabah əlindən bir xəta çıxar, böyük bir səhv olar və o vaxta qədər zəiflətsinlər və bir gün nəhayət onu devirsinlər. Baxın, deməli bundan, demək bu şey məqsədindən istifadə edirlər. İkincisi, o hər zaman bilinib ki, açıqı, hələ Sovet dövründən də erməni kilsəsinin Rusiya təhlükəsizlik qüvvələri ilə xüsusi bağları olub. Və təsadüfü deyil ki, Azərbaycan torpaqlarının işğal olunmağında da, ümumiyyətlə bu erməni millətçiliyi xəstəliyinin yayılmağında da erməni kilsəsinin böyük rolu olub. İndi maskalar düşüb, artıq deməli erməni kilsəsi balacasından böyüyənə qədər. Artıq keşişlər qoşulublar Paşinyana qarşı müxalifətə. Deməli, bunu da təsəvvür eləmək çətindir Azərbaycanda, eləmi? Səhv eləmirəmsə, indi Azərbaycanda demək ki, mollalar dövlətdən maaş alırlar. Və bilirsiniz ki, demək olar ki, din xadimlərini necə nəzarətə götürüb dövlət. Amma təsəvvür eləyin, oradakı demokratiyada necə sui-istifadə olunur və erməni kilsəsi tam olaraq keçib Paşinyana qarşı müxalif mövqeyə. Əslində, yəni bu əslində azadlıqdan sui-istifadədir də. Kilsə bu təkcə İslam dininə aid deyil ki, dinin dövlətdən ayrı olmağı. Ümumiyyətlə, bu dünyəvi dövlətin şərtidir. Kilsə dövlət hakimiyyətindən ayrı olmalıdır. Eləcə də məscid, eləcə də sinagog və başqaları, bütün dinlər. Amma erməni kilsəsi də Ermənistandakı demokratiyadan sui-istifadə edir və Rusiyanın tapışıqlarını yerinə yetirməklə məşğuldur. İndi onlar nə ilə məşğuldurlar? Qara piyar aparıb Paşinyanı maksimum yıpratmaq, Köçaryan, Sərkisyan ittifaqı üçün yol açmaq, keçmiş hərbçiləri də cəmləmək və proses getdikcə Paşinyanın reytingini aşağı salmaq. Mən ötən proqramların birində danışmışdım ki, məsələn, artıq Paşinyanın müsbət reytingi 17%-ə düşüb. Bunu Amerikalıların keçirdiyi sorğu göstərir. Yəni 17%, bu çox aşağı rəqəmdir. Düzdür, Köçaryanın reytingi 2%-ə düşüb. Ona görə demək ona təhlükə yoxdur ki, Köçaryan, Sarkisyan birliyi onu devirə bilər. Amma hər halda deməli insanların çoxunun gözündən bütün siyasətçiləri sala biliblər. Yəni bu xaos üçün çox əlverişlidir. Rusiya hər zaman öz proqramlarını nə zaman həyata keçirə bilir? Xaos şəraitində. Ermənistanda indi Paşinyanı siyasi baxımdan üstələyəcək siyasi qüvvə yoxdur. Amma Paşinyan ki, hər gün yıpranır, yeri gəlmişəm, Azərbaycan hakimiyyəti də az eləməyib bu məqsədlə, onun yıpranması üçün. Və nəticədə xaos üçün zəmin yaranır. Cəmi 17% reytingi varsa və ölkə əhalisinin 60%-ə qədər heç bir siyasi qüvvəyə bağlı deyilsə, hamıdan əlini üzüblərsə, xaos ssenarisi üçün meydan yaranır. Ona görə də deməli, biz bilməliyik ki, bu gündə həmin o İrəvanda, Ermənistanda davam edən bu aksiyalar açıq-aşkar Ermənistandakı Rusiya 5-ci kolonunun Ermənistan demokratiyasından sui-istifadəsidir və təhlükə hələ də qalır. Və buradan bizim üçün çıxan nəticə nədən ibarət olmalıdır? Bir, Azərbaycan bu müqayisədə çox pis görünür. Biz Ermənistanla hələ də rəsmən müharibə vəziyyətindəyik və Ermənistanda bu şəkildə, hətta bəzən belə də ifrat həddə demokratiya və ondan sui-istifadə fonunda Azərbaycan da repressiya çempionu olmaqla dünyada biz çox pis təqdim olunuruq. Bu iki dövlətin arasındakı müqayisədə bizim ölkənin repressiv hakimiyyəti daha da gözə girir. Müqayisəli şəkildə görəndə. Bunu aradan qaldırmaq barədə mütləq düşünmək lazımdır. İki, o fürsət pəncərəsi ki, bizim üçün yaranıb hal-hazırda sülh danışıqlarını sürətləndirmək və nəhayət bu sülh sazişini imzalamaq o hər zaman, o imzalar ora qoyulana qədər hər zaman risk altındadır. Tələsmək lazımdır. Hər dəfə yeni bir bəhanələrlə, qarşı durmalar yaratmaqla prosesi uzatmaq olmaz. Hələ bilmirik ki, qarşıda hansı force major hallar ola bilər, hansı bir fövqəladə hadisələr çıxa bilər ortalığa. Biz nəyi bilirik? Biz onu bilirik ki, Rusiya hələ Ermənistandan əl çəkməyib. Rusiyanın hələ Ermənistanda təsir mexanizmləri çox güclüdür. Və biz onu da bilirik ki, bu son hadisələr Paşinyanı biraz da zəiflədir.
Amma hələlik nəyə görə Paşinyanı devirə bilmirlər? Çünki təkcə söhbət siyasi xadimlərdən getmir, siyasətin içində olan adamlardan getmir. Bütövlükdə erməni xalqı artıq görünür, bu mənasız və Rusiyanın sifarişi ilə aparılan müharibədən yorulub. Artıq görünür ki, Paşinyanın onlara təklif elədiyi onları qane edir. Paşinyan nə deyir? Paşinyan deyir ki, biz gedirik Avropa İttifaqı ilə, demokratik ölkələrlə əməkdaşlığımızı sıxlaşdırırıq, qonşularla münasibətlərimizi yaxşılaşdırırıq, Türkiyə və Azərbaycanla da düşmənçiliyi azaldırıq, sonra da aradan qaldırırıq, sonra nə edirik? Rifaha işləyirik. Bu yaxınlarda laf açıq danışdı. Bilirsiniz, mövqelərini bərkitdikcə daha da açıq danışır xalqı ilə. Bu yaxınlarda dedi ki, dövlətin təyinatı tarixi ədalət filan axtarmaq deyil. Dövlətin təyinatı bugünkü vətəndaşına rifah təmin eləməkdir, azadlıq təmin eləməkdir. Ya, baxın, az qalıb laf açıq danışmağa ki, bizim dövlətimizi 30 ildən artıqdır ki, məşğul ediblər ki, hansısa xəstə iddialarla böyük Ermənistan, torpaq almaq, torpaqları böyütmək və nəticədə biz 10 minlərlə adam itiririk. 100 minlərlə insanları miqrasiyaya məcbur olub və s. və ilaxır. Bilirsiniz, onlar da bir gün görməyiblər ki, bu 30 illik münaqişədən. Təkcə biz itirməmişik ki, onlar da xeyli itiriblər. Amma indi alternativ bir mövqə qoyur ortalığa. Alternativ mövqə nədən ibarətdir? Deyir ki, dövlət bugünkü vətəndaşına, bu 2,9 milyon erməni vətəndaşına rifah yaratmalıdır, azadlıq yaratmalıdır. Onu məndən istəyir. Məndən tarixi ədalət davası aparmayın. Və bunu da açıq deməyinə az qalır. Ona görə də biz bilməliyik ki, Ermənistanda belə bir hökumətin olmağı bizim üçün bu sülh prosesini başa çatdırmağa mümkün olan bütün başqa variantlardan daha əlverişli bir şərait yaradır. Və biz bu fürsətdən mütləq istifadə edib bu sülh sazişi üzərində işi başa çatdırmalıyıq.